Salam, Bərdə Regional Mədəniyyət İdarəsi üzrə Bərdə Şəhər 1 nömrəli Uşaq Nəticəsənət Məktəbinin fortepiano müəlliməsi Quleyevə Aytaç. Mənim bugünkü dərsliyim gitar ixtisası üzrə təhsil alan 2-ci sinif şagirdi verdiyi Füqan repertuarındandır. Bu Əşrəf Abbasovun Aşk Sayağı adlı əsəridir. Bu əsər allegretto, yəni cəld tempdə səslənir. 4-2 ölçüdədir. Bir işarəsi vardır. Si bemol tonallığı isə re minor tonallığındadır. İlk iki xanə mənim ifamda, daha sonraki xanələr isə tar aləti ilə birgə səslənir. Əsas mövzu tar aləti. Mən isə onu akordlarla müşayiət edirəm.